Salam dəyərli şagirdlər, mən Emil müəllim İsayev. Bugün sizə hədəf kurslarının keçirdiyi buraxılış imtihanı 1-9 siniflər üçün sualları izah edəcəm. A-nın B-yə olan nisbəti 2-nin 3-ə olan nisbəti verib. Bu zaman biz A-nı götürə bilərik 2K və yaxud da 2X kimi götürək. Biz qələmin ölçüsünü keçirdik. A-nı götürərik 2X kimi, B-ni də götürərik 3X kimi. Onda əkob AB vurulsun əbob AB. Biz onsuz bu düsturu bilməliyik ki, əkob AB vurulsun əbob AB nəyə bərabərdir? Elə A vurulsun B-yə bərabərdir. Yəni A vurulsun B-yə bərabərdir. Bu da 2x vurulsun 3x bərabərdir nəyə? 6x kvadratı. İndi istəyirik ki, bu ən kiçik olsun. X bərabərdir 1 olduqda olacaq ən kiçik. Bu da olacaq cavabımız 6. Yəni burada olacaq B variantı. Keçək növbəti suala. Bir nöqtədən kəsikən İki düz xəttin əmələ gətirdiyi bucaqlardan biri digərindən 2 dəfə böyükdür. Bir nöqtədə kəsişən iki düz xəttin əmələ gətirdiyi bucaqlar. Yəni bir nöqtədə kəsişdirək. İki düz xəttdən yarandan görürük ki, burada 4 dənə bucaq yarandı. Burada tutaq ki, alfa yarandı, burada alfadır. Yəni bu da buna bərabərdir. Qarşılıqlı bucaqlar və qonşu bucaqlar var. Bucaqlardan biri digərindən 2 dəfə böyükdür. Yəni bura alfadırsa, bura olacaq nə? 2 alfa. Bunların cəmi nəyə bərabərdir? 180 dərəcəyə bərabərdir. Bax, burada 180 dərəcəli bucaq yaranır. Onda alfa bərabərdir 60 dərəcə. Kiçik bucağı tapın 60 dərəcə. Olacaq cavabımız. Burada da olacaq D variantı. Keçək 32-33-cü sualımıza. M-in hansı ən kiçik natural qiymətində kəsri düzgün kəsir olar? Düzgün kəsir olması üçün sürəti məxrəzindən kiçik olan kəsirlərdir. Yəni M plus 2-ni kiçik eləyəcəyi 2M plus 1-dən. Bu zaman ədədləri bir tərəfə yığırıq, dəyişənləri də bir tərəfə. 2 çıxılsın 1, burada da 2M çıxılsın M, yəni M. M böyükdür, 2-dən 1 çıxanda 1. M 1-dən böyükdür. M-in hansı ən kiçik natural qiymətində? Hansı ən kiçik natural qiyməti olacaq? M bərabərdir 2. Yəni burada olacaq D variantı. Sonra əkob AB vurulsun əbob AB. Bayaqçı sual tipindən. Bax, bu əkob AB vur əbob AB ilə A vur B deməkdir. Bu da 15 vurulsun 12 olacaq sənin cavabın. 15-i 12-yə vuracaqsan bu da eləyəcək 180. D variantı olacaq cavab. Keçək 34-35-ci sualımıza gəlin baxaq. Bucağa qonşu olan iki bucağın cəmi 60 dərəcədir. Bax, bucaq götürək. Bir bucaq götürdüm, məsələn bu. Buna qonşu olan bir bura var. Qonşudur. Bax, cəmləri 180 dərəcədir. Bir də buna qonşu olan bura var. Görürəm ki, bunlar da qarşılıqlıdır. Qum saatı yarandı. Bura betdi. Bunların cəmi 60-dır. Bunların cəmi 60-dırsa, onda bunlar bir-birinə bərabərsə 30-30-dur. Verilən bucağı tapın 30, burada olacaq 150. Nəyə görə 180 dərəcəyə tamamlamalı idi. 150 olacaq cavabımız. Yəni, burada olacaq C variantı. 35-də olacaq nə? C variantı. Keçək 36-cı suala. 3A bərabərdir 7B bərabərdir 10C olarsa A, B və C natural ədədlərini müqayisə edin. Demək ki, A ən böyük imiş ki, onu kiçik ədədə vurublar. Yəni 3A A ən böyük imiş ki, onu kiçik ədədə vurublar. Ondan sonra B, ondan sonra C. Məsələn, burada A böyükdür, B ondan da böyükdür, C. Yəni burada olacaq, belə deyək də, əmsalı böyük olan kiçikdir. Belə də deyə bilərsən. Və yaxud da ki, məsələn, normalda şagirdlər öyrəşiblər 3Y, X-i götürürdü 3, Y-i götürürdü 4. Hansı böyükdür? Təbii ki, 4 böyükdür. Yəni, əmsal kiçik olan böyükdür kimi nəzərdə tuta bilərsən. Baxaq növbəti sualımıza. A və B düz xətləri A nöqtəsində kəsişir. Alfa bucağını tapın. Burada kəsişirlərsə, fikir verin. Bu bucaq, bu bucaqla bu bucaq necə bucaqlardır? Qarşılıqlı bucaqlar. Qarşılıqlı bucaqlar bir-birinə bərabərdir. Yəni 2x minus 20-ni bərabər eləyirsən x plus 30-a. Burada da x-ləri bir tərəfə yığırsan, 2x minus x eləyəcək x bərabərdir. 20-ni apardın o tərəfə oldu, x bərabərdir 50. Əgər x 50-dirsə, onda bu bucağımız olacaq 50 plus 30, yəni 80. 80 üzərindən nə gəlsək, 180 eləyək, 100. Yəni, burada olacaq cavabımız Y variantı. 37-də olacaq Y variantı. 38. Ədədlərdən hansı 2 ardıcıl natural ədədin cəmi ola bilməz? Bax, 2 ardıcıl natural ədəd. Biri olsun N, diğeri də olsun N plus 1. Bunları toplasan, bura bax, 2N plus 1 alarsan. 2N plus 1 də bilirsən ki, 2N cüddür. Üstünə bir gəlsək, tək olar. Yəni, tək olmalıdır. Cavab tək olmalıdır. Bax, A variantı təkdir, D variantı təkdir, B variantı təkdir, Y variantı təkdir, amma C variantı tək deyil deyə onu götürəcəyik. Keçək 39-cu sualımıza. 39. X, Y, minus Y,
x üstündə xətt bərabərdir 72. Burada da bunların açılışlarını bilirik. X, y-in açılışı nədir? 10x plus y. Bundan çıxırsan, y, x-in üstü xəttin açılışı da 10y plus x-dir. Amma mötərizə də yaz ki, səhv eləməyəsin. Bərabərdir 72. Bunu bir bazı sadələşdirək. 10x plus y çıxılsın. 10y minus x bərabərdir 72. 10x-dən x çıxanda olacaq 9x çıxılsın. 9y bərabərdir 72. Hər tərəfi 9-a bölsəm, və yaxud da ki, 9-u çıxardım. 9-u nəyə vuranda 72 eləyər? 8-ə. Yəni, x minus y bərabərdir 8. X minus y bərabərdirsə 8, onda x bərabərdir 8 plus y. Məsələn, belə də deyə bilərsin. X bərabər 8 plus y. Elə deyin. Onda, axı bilirik ki, x də y də rəqəmlərdir. Y burada nə olmalıdır məcbur? Y burada olmalıdır məcbur 1. Əgər y-imiz 1-dirsə, x-imiz də olacaq nə? 9. Bizdən x-y hasilini soruşurdu. 9-u 1-ə vuranda eləyəcək 9. Yəni, burada olacaq A variantı. 40. Sinifdəki oğlanların sayı, qızların sayının 4-də 1 qədəridir. 4-də 1 qədərdir. Sinifdəki şairlərin hansı hissəsi oğlandır? Bu da sadə bir sual tipidir, şagirdlər. Deməli, oğlanların sayı, qızların sayının 4-də 1 qədərdir. Belə yaz da, oğlan bərabərdir qızların 4-də 1-i. Yəni, 4-də 1 qız. 4-də 1. Sinifdə şahidlərin hansı hissəsi oğlandır? Onda oğlanların sayı, 4 dənə oğlanların sayı tənasübə atsaq bərabərdir qızlara. Qızların sayı 4 dənə oğlanların sayıdır. Və sinif nədən ibarətdir? Sinif ümumilikdə oğlan plus qızdan ibarətdir. Yəni, oğlanlar və qızlardan ibarətdir. İndi fikir ver. Oğlanların sayı, qızların sayı da 4 oğlana bərabərdir. Onda bu olacaq 5 oğlan. 5 oğlan. Bizə deyir ki, sinifdə şahidlərin hansı hissəsi oğlandır? Yəni, oğlanların sayı, buradan taparam ki, oğlanların sayı, bütün sinifin, sinif bölünsün 5-ə bərabərdir. Yəni, sinifin 5-də 1-i qədərdir. Burada da olacaq cavabımız B variantı. 40-cı sualda cavab olacaq B variantı. 41-ci sual. A natural ədədini 12-yə böldükdə qalıqda 7 alınır. Onda A natural ədədini biz tapa bilərik də. Yəni, belədir də. A bölünsün 12 bərabərdir. Böldükdə qalıqda tutaq ki, bir B alınır, qalıq da olsun 7. Onda bizim bu A ədədimiz bərabərdir 12B plus 7. A ədədini 6-ya bölünməsindən alınan qalığı tapın. Bu ədədi götürüb 6-ya bölək. 2B plus 7 bölünsün 6-ya. Qalığı istəyir, şagirdlər. Yəni, burada olacaq 2B 7 6-ya bir dəfə bölünür. Qalıq nə qalır? 1. Cavabımız olacaq burada 1. Yəni, C variantı. 41-i dedik, keçək 42-ci sualımıza. 20-35 parçasında 30 ədədi ilə qarşılıqlı sadə olan ədədlərin sayını tapın. Qarşılıqlı sadə ədədlər ortaq bölənləri vahidə bərabər olan ədədlərdir. 20-35 parçasında 30 ilə qarşılıqlı olan nə var? 23 var, 29 var və 31 var. Düşünürəm ki, başqası yoxdur. Burada da olacaq 3 ədəd, yəni B variantı. 43-cü sualımız. Usta bir gündə 20 detal. Köməkçi isə bir gündə 15 detal hazırlayır. Onlar birlikdə işləsələr 75 detalı neçə gündə hazırlayırlar. Usta 2 gündə 20 detal hazırlayırsa, onda demək ki, bir günə yazaq, bura yazarıq usta. Yazar usta bir gündə, bir günə. Bir günə hazırlayır 10 detal. 10 detal. Köməkçi isə bir günə, köməkçi yazıram, köməkçi. Köməkçi isə bir gündə hazırlayır 15 detal. 15 detal hazırlayır. Onda 75 detalı neçə gündə hazırlayırlar? Tutaq ki, bunlar x gün işləyiblər. Bilmirik axı neçə gün. X gün işləyiblər. X günə, usta bir günə 10 detal hazırladığı üçün x günə hazırlayar 10x. Köməkçi bir günə 15 detal hazırladığı üçün x günə hazırlayar 15x. Bərabərdir 75-ə. Buradan taparıq ki, 25x bərabərdir 75-ə. X-imiz də bərabərdir 3 günə. Yəni, 3 günə hazırlayarlar bunlar. Birlikdə işləsələr, 3 günə hazırlamış olarlar. Keçək növbət sualımıza.
Şəkildə həndəsənin əsas anlayışlarına aid olan sual tipidir. Burada da biz zigzag qaydasından istifadə eləsək daha faydalı olar deyə düşünürəm. Yəni sağdakıların cəmi soldakıların cəminə bərabərdir. Bax, sağda nə var? 20 plus x üzərinə gəlsin 20. Yazıram 20 plus x üzərinə gəlsin 20. Bərabərdir. Solda nə var? 15 plus 2x. Əssalam. Buradan taparam ki. Bura oldu 40 plus x bərabərdir 15 plus 2x. X bərabərdir 40 çıxılsın 15, 25. Yəni 25. Burada da olacaq C variantı. 44-də oldu C variantı. Gəlin 45-ci suala baxaq. Ən kiçik 3 rəqəmli sadə ədəd ilə ən kiçik 3 rəqəmli mürəkkəb ədədin cəmini tapın. Ən kiçik 3 rəqəmli sadə ədəd 101-dir. Yazaq. Ən kiçik 3 rəqəmli sadə ədəd 101-dir. Ən kiçik 3 rəqəmli mürəkkəb ədəd. Ən kiçik olsun. 3 rəqəmli ədədlər 100-dən başlayır. Elə 100 də mürəkkəbdir. Götürərik 100-ü. Bu da olar cavabımız olacaq 201. Yəni burada olacaq Y variantı. 46-cı sualımız. 2 natural ədədin cəmi 19-dur. Bu ədədlərin hasili ən çox neçə ola bilər? Yəni A vurulsun B 19-dur. Bu ədədlər A topla B 19-dur. Bu ədədlərin hasili ən çox neçə ola bilər? İstəyiriksə hasil ən böyük olsun. Yadınızda saxlayın ki, bir-birinə yaxın ədədlər seçəcəyik. Yəni 9-dan 10. Mən seçəcəm 9-dan 10. Bunların hasili istəyiriksə olacaq nə? 90. Burada da olacaq cavabımız 90. Başqa bir şeylər də götürüb yoxlaya bilərsiniz. Məsələn, 16 ilə 3-ün cəmi də 19 eləyir. Amma 16 ilə 3-ün hasili 48 eləyir. Yəni 90 daha böyükdür. Yəni istəyiriksə hasil ən böyük olsun, bir-birindən daha yaxın ədədlər seçəcəyik. 4 ardıcıl cüt ədədin cəmi 28-ə bərabərdir. Onda birini n deyərəm, birini n plus 2, n plus 4 və n plus 6. Bunların deyir ki, cəmi toplayaq hamısını. Bunları toplayanda bərabərdir nəyə? 28-ə. Buradan 4n üzərinə gəlsin 12 bərabərdir 28-ə. N bərabərdir nəyə? 4-ə. N bərabərdir 4 alaram. Bizdən bu ədədlərdən böyüyünü soruşur. Böyüyü də N plus 6 idi. N plus 6-nın yerinə, N-in yerinə 4 qoysaq, bu da olacaq cavabımız nə? 10. Burada olacaq cavabımız 10. Keçək 48-ci suala. Baxaq. 48-ci sualda da, yəni bunu da indi bilmirəm, hərə bir cür hesablaya da bilər. Yəni o əslində burdan bu hissə sadələşdirə bilərik. Amma heç ehtiyacımız məncə yoxdur. Nəyə görə yoxdur? Gəl belə eləyək. Buranı sadədir deyə heç ehtiyac yoxdur özünü şeyə salırsan, çətinliyə salırsan. Buranı bir hesablayaq. Bilirik ki 3-də 1 plus 15-də 1 eləyəcək nə? Ortaq məxrəc bir yazıram da 3-də 1 plus 15-də 1. Ortaq məxrəc 15-dir. 15-də 6 eləyəcək. Bunu da ixtisar eləsək 5-də 2. Buranı hesabladın. Yəni bu ikisini hesabladın. 5-də 2. Digər ikisini də 5-də 2 ilə də gəl 35-də 1-i toplayaq. Yəni bunu sıradan çıxacaq. 5-də 2 üzərinə gəlsin 35-də 1. Bu da bərabər olacaq nəyə? 35-də 15-ə. Bunu da ixtisar eləsən 7-də 3-ə. Bu da bərabərdir 7-də 3. 7-də 3-ün üstünə də 63-də 1. Kəşk ki sadələşdirərdim. Nəysə iş-işdən keçdi. Burada da 63 ortaq məxrəc. 63-də 27 eləyər. Elə deyil. 63-də 27 üzərinə gəlsin 63-də 1. Bu da bərabərdir 63-də 28. Elə deyil. Yəni ixtisar eləsən burada, ixtisar eləsən 7-yə. 7-yə ixtisar eləsən bu bərabərdir nəyə? 9-da 4 olar. Bunun da 9 misli. 9-lar gedər, qalar 4. Və yaxud da dediyim kimi indi mən bu yola girmişdim deyə bunu davam elədim. Daha sadə şəkildə yaza bilərdik. 48-49-a gəlin baxaq. A bərabərdir 1 tam dövrdə 7. Yəni dövrdə 7-ni gəlin çevirək də. Burada yazaq. A bərabərdir 1 tam dövrdə 7 nə deməkdir? 1 tam 9-da 7 deməkdir. Bu da o deməkdir ki 9-da 16 düzgün olmayan kəsrə keçirik. B-ni də çevirsək 1 tam dövrdə 5. Dövrdəki rəqəmlərin sayı qədər 9 yazırıq. Olacaq 1 tam 9-da 5. Bu da olacaq 9-da 14. Gətirib yerinə qoysaq əgər, olar 16 bölünsün, 16 böl 9, üzərinə gəlsin, 14 bölünsün, 14 böl 9.
kəsir-kəsirə böləndə tərsinə çevirib vururduq. Yəni burada 16-lar gedəcək, onda belə çıxır. Burada qalacaq 9, üzərinə gəlsin. Buradan da 14-lər keçəcək, burada da qalacaq 9. 9 ola 9, cavabımız olacaq nə? 18. Keçək 50-ci suala baxaq. Hesablayın. Bu da sadə bir hesablamadır. Bu bərabərdir, yazaq bərabərdir. Ya vurub hesabla, ya da ki içərini hesabla sonra vur. Ya belə eləyək də. Ya belə eləyək. Orta mərəz götürək 12. Düşünmədən yazaq elə. Nə olur 3-dən xətir. Orta mərəz götürdüyün 12. 12 4-ə bölünür 3 dəfə. 3 3-ün 9. Üzərinə gəlsin 10. Vurulsun 3-ə. Bu da eləyəcək 19 bölünsün 12 vurulsun 3. Bununla bunu ixtisar elədik 4. Burada da olacaq nə? 4 tam onluq kəsirə keçsə 4 tam %75 dəfə. Cavabımız olacaq 4 tam %75. 50 51-ə gəlin baxaq. Uyğunluğu müəyyən edin. 51-ci sualda uyğunluğu müəyyən edin. Bir də biri açacaqsan, yazacaqsan 1. AB-ni açacaqsan 10A üzərinə gəlsin B. Bu bərabərdir 5A üzərinə gəlsin 16B. Buradan sadələşmə aparırsan ki, 5A bərabərdir nəyə? 15B-yə. Hər tərəfi 5-ə bölsən, A bərabərdir 3B. Yəni, 1-ə uyğun olacaq C. 1-ə uyğundur C. 2-yə. AB-ni açsan 10A üzərinə gəlsin B bərabərdir 9A üzərinə gəlsin 8B. Buradan da çıxsan, 10A-dan 9A çıxanda A bərabərdir 7B. Yəni 2-də olacaq A variantı. 3-cüdə 3-də olacaq. AB üstü xətti açsan olacaq 10A üzərinə gəlsin B bərabərdir 4A plus 7B. Bunu da sadələşdirsən 6A bərabərdir 6B-yə, yəni A bərabərdir B alarsan. A B-yə bərabərdir. Orada hansı variantdır? D variantı. Yəni 1-də C, 2-də A, 3-də D. Keçdik 50 İkinci sualımıza. Həm də sənin əsas anlayışlarına aid olan sual nümunəsidir. Bizdən AY-ni verib 80. Yəni A-dan Y-yə qədər olan xətt buradan bura qədərdir, 80-dir. Onun 70-i burdadırsa, əgər 70-i burdadırsa, AB-yə qaldı nə? 10. Əgər AB 10-dursa, AB 10-dursa, AD-yə bax 30-dur. Bax buradan bura 30-dur. Bura 10-dursa demək ki bura nə qədərmiş? 20. BD-miz olacaq nə? 20. Ümid edirəm, bu izahla qanə olarsınız. BD bərabərdir 20-yə. Keçək növbəti. A-1 və B-1 qarşılıqlı sadə ədədlərdir. Qarşılıqlı sadə ədədlərdir. Amma onların nisbəti görürsən mi? 15 bölünsün 21-dir. 15 ilə 21 qarşılıqlı sadə deyil. Ona görə bunları ixtisar eləyəcəksən. 3-ə ixtisar eləyərik. Onlar 5, aşağıda da onlar 7. Və indi bu zaman... Bu zaman götürə bilərsən. Məsələn, A-1-i götürərsən 5. Yazarsan A-1 bərabərdir 5-ə. Onda A bərabərdir 6-ya. Sonra yazarsan B-1 bərabərdir 7-yə. Onda B bərabərdir 7-dən bir çıxanda olacaq nə? 6. A da 6, B da 6. Bunların hasilini istəyirdi. Olacaq nəticəmiz 36. Keçdik 54-cü suala. 4-də 1 hissəsi ilə 3-də 1 hissəsinin cəmi 21 olan ədəd tapın. Bu ədəd olsun x. 4-də 1 hissəsi ilə 4-də 1x, üzərinə gəlsin 3-də 1x. Bunların cəmi deyir ki, 21 olsun. Bu zaman ortaq mərhəz 12, 12-də 7x bərabərdir 21-ə. 12-də 7-ni nəyəsə vurublar, 21 alıblar. Bu zaman 21-i 12-də 7-yə bölməliyəm. Yəni bunun tərsinə vuracam, 7-də 12-yə. 7-də 12-yə düz yazdıq, bəli. 21 ilə 7-nin ixtisar elədi 3, 3 dəfə 12, 36. Burada cavabımız olacaq 36. Yəni cavab oldu 36. Keçək 55-ci suala baxaq. Natural bölənlərinin sayı 30 olarsa, bəli bu da yaxşı suallardan biridir, yəni tam uyğun suallardan biridir. Natural bölənlərinin sayı, bu nə deməkdir? 5-in üstündə k plus 2 vurulsun. 9 nə deməkdir? 3-ün kvadratı deməkdir. Natural bölənlərinin sayını necə tapırdıq? Sadə bölənlərin üstündə bir gəlib bir-birinə vururduq. Yəni k plus 2 plus 1 bu, üstünə bir gəldin, vurulsun. Bunun üstünə bir gəlirsən, 2 plus 1. Bu da bərabərdir. Deyir ki, neçədir? Görmədim oranı. Deyir ki, 30-dur. Bərabərdir 30-a. Bərabərdir 30-a. Onda K plus 3
Vurulsun. 3 beraberdir neye? 30'a. Onda K plus 3 beraberdir 10'a. K da beraberdir neye? 7'ye. Cevabımız olacak burada. K'nı soruşursa cevap olacak 7. Her birinize uğurlar arzuluyorum. Bu kadar. Sağ olun, sağlıkla kalın.